Dedi, Aliyev Orxanın atası, dedim, bəli. Dedi, oğlunuz dünyasını dəyişib. Siz nə danışırsınız? Mənim oğlum sapasa 10 gündən əvvəl obskudan gedib, bilir. Dedi, aqsaqqal, hara gətirək? Yəni, cinazəni hara gətirək? Mən dedim ki, Bakı şəhərində yaşayırıq, Bakı şəhərinə gətir. Demək olar ki, 7 saatdan sonra bizə məlumat veriblər. Bu da nədir? Gecə saatlarında 1965-ci il təbərrüdlü Aliyev Şirazi, oğlu 19 yaşlı Orxan Aliyevin Naftalandakı N sayılı hərbi hissədə müəmmalı ölümündən danışır. Onun sözlərinə görə, Orxan 2013-cü ilin 4 yanvar tarixində könüllü hərbi xidmətə çağırılıb və nə hərbi xidmətdə olduğu müddətdə, nə də ondan əvvəl sağlamlığında heç bir problem olmayıb. Əsgərlikdən əvvəl bütün hər yerimi yoxlatmışam ki, əsgərlik zamanı orduda, yəni çox yerlərdə, hər yer demək olmaz, orada da negativ hallar var. Hansısa da xəstəliyi tuta bilər. Gələndə deyim ki, filan xəstəliyi olmayıb. Ekokardiografiya bildiyimiz kimi odur ki, ürəyin güzgüsü. Yəni, ürək daxilində nə varsa da zərrə qədər, nöqtə qədər bir yer onu üzə çıxardan bir şeydir. Dünya səviyyəli cərrahların, alimlərin çıxartdığı bax bir şeydir. Neftiyanıq valisinin, ürək şöbəsində, ürək cərrahiyyə şöbəsində verdiyi sənəddir. Əsgərlikdən əvvəl. Yaxşı, bu varsa da burada görsənməliydi. Epilus, yaxşı, var idi. Atası deyir ki, oğlu 11 dekabrda müəmmalı şəkildə qətlə yetirilib. Hərbi hissədən isə bildirilib ki, Orxan Aliyevin özündə xəstəlik olub və o, ürək çatışmazlığından dünyasını dəyişib. Orxanın qardaşı Rövşən Aliyev isə bildirir ki, həmin gün onunla telefonla danışıb və bütün qaranlıq məqamlar da bundan sonra baş verib. 10 dəqiqə, 15 dəqiqə belə danışdıq. Mənə dedi, gözdə gəldim. Kimsə yəqin ki, onu çağırıb, belə fikirləşirəm. Gözdə gəldim, telefonu qoydu, mən qulağı sıram, telefon mən qulağımdadır. Getdi, uzaqdan səsi gəlirdi. Ki, uzaqdan onların bölüyü də, yəni ki, aydındır, balaca bir yerdir. Ki, koridor ola bilər. Koridordan səs ki, quyunun dibi, nəsə belə qarışıq səsdir. Gəldi, dedim, nəsə olub Orxan. Yox, yox, danış, hiss olunur ki, agresivlik var bunda. Ki, əsəbləşib biraz. Danışdıq, elədik, sağollaşdıq. Dedim, yorğunsan da yəqin dəskər idi. Gəl, sağollaşaq. Dedi, problem yox. Gecən xeyrə, xeyrə qarşı belə səhər də bu xəbər verdi. Rövşən Aliyevin sözlərinə görə qardaşı dünyasını dəyişdikdən sonra onu tərtərə aparıblar. Orada valideynlərinin və yaxınlarının iştirakı olmadan meyidi yarıblar. Orxanın valideynləri əmindilər ki, oğulları qətlə yetirilib və cinayət gizlədilir. Diaqnoz qoyurlar ki, uşaq ürək çatışmamazlığı. Bu ürək çatışmamazlığı var idi bu uşaqda. Niyə aparır əsgər bir? İkincisi də o boyda saldatın içində nətər bu qatışda birinci yerə çıxır ki, bunun ürək xəstəliyi var idi. Tez-tez o deyirdi ki, yerimi dəyişdirim. Orada nəsə ilişirlər, əl-qolata, papaya görə əl-qolata bilmirəm. Əl-qolatsam qubbağa gedərəm. Ona görə də şey eləmirəm ki, səbr eləyirəm, ancaq ilişirlər. Mənim uşağımı qatillərin əlini sallayıb gedəcək, mənim uşağım da torpağın altında çürüyəcək. Allah götürməz mi? Orxan Aliyevin ölümü ilə bağlı Meydan TV-yə Müdafiə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı bildirdi ki, belə bir hadisə baş verib və onlarda olan məlumata görə əsgər ürək çatışmazlığından dünyasını dəyişib. O da bildirildi ki, hazırda bununla bağlı hərbi prokurorluqda istintaq aparılır. Hərbi prokurorluğun mətbuat xidmətindən isə bildirildi ki, bu barədə məlumat vermə səlahiyyəti olan şəxs Əfraim Təhməzovdur. O isə işdə olmadığından suallarımız cavabsız qaldı.